Növbəti dərsimizdə hər birinizi xoş gördük, dəyərli izləyicilərimiz və balaca dostlarımız, sizinlə mənim Sevinç müəllimə. Birinci sinif yay tapşırıqları, riyaziyyat fənnindən olan yay tapşırıqlarının növbəti dərsində hər birinizi xoş gördük. Bugün biz sizə Namazovun birinci sinif yay tapşırıqları və saytının növbəti səhifəsini, 8-ci səhifəsini əhatə edən tapşırıqlar üzərində işləyəcək. Zaman itirmədən tapşırıqların qısaca izahına keçək. Gördüyünüz kimi belə bir şəkil verib bizə və həmin şəkildə sxemə uyğun olaraq misalları həll etməyi bizdən xahiş edir, tələb edir. Biz bu tip tapşırıqları piramida formasında olan tapşırıqlarla keçmişik, əziz dostlar. Və ilkin olaraq ortadan başlayırıq. 7-dən 4-ünü çıxanda neçə edir? 3 edir, onu bura yazırıq. 7-dən 4-ünü çıxanda 3 edir. 2-nin üzərinə neçə gəlsək 7 edəcək? 2-nin üzərindən 5 gələndə 7 edəcək. Deməli, A-nın qiyməti 5-dir. 5-dən 1-ni çıxanda isə aşağıdakı rəqəm 4 alınır. Bizə görə tapdığımız ədəd A ədədinin yerində 5-dir. B ədədinin yerinə 7-dən 4-ünü çıxanda 3 əldə edirik. B ədədinin yerinə isə nəticə 3-dür. Yəni 5 üstə gəl 3 ədədinin ədədlərinin cəmini tapırıq. Bu da edir 8. İkinci tapşırığa keçid alırıq. A, B və C cədvəli verilibdir. Cədvəldəki qiymətlərə görə biz A üstə gəl B çıxsın C bərabər 3 misalını həll etməliyik. Gördüyünüz kimi 2-nin üzərinə 4 gəlib edib 6. 6-dan C-nin qiymətini, yəni 3-ü çıxaraq nəticə olaraq 3-ü əldə edirik. 3-ün üzərinə 4 gəlirik, edir 7. 7-dən biz C-nin yerinə neçəsini çıxsaq, nəticə olaraq 3-ü əldə edə bilərik. Təbii ki, 4-ü çıxsaq. 7-dən 4-ünü çıxanda 3 edir. Digər mərhələyə keçid alırıq. A-nın cavabını vermir. B-nin cavabı 1-dir. C-nin cavabı isə 2-dir. Neçənin üzərinə 1 gəlsək və ondan 2-ni çıxsaq, nəticə 3-ə bərabər olur. Məlum oluruq ki, 4-ün üzərinə 1 gəlsək 5-idir, 5-dən ikisini çıxsaq 3-ə bərabər olur. Və bu ardıcılıqla, əziz dostlar, A-nın qiymətlərini A-nın yerinə, B-nin qiymətlərini B-nin yerinə, C-nin qiymətlərini isə C-nin yerinə qoyaraq cavabın 3 olduğunu tapırıq. Bəzi misallarda C-nin qiyməti tapmalı oluruq, bəzi misallarda A-nın qiymətini tapmalı oluruq, bəzi misallarda isə B-nin qiymətini tapmalı oluruq və hər bir halda nəticə 3-ə bərabər olmalıdır yuxarıda verilən misala əsasən. A üstə gəl 2, kiçikdir 6 müqayisəsində A-nın yerinə yazılan ədədlərin cəmini tapırıq. Mən bunu sizin üçün qeyd edəcəm. A üstə gəl 2, kiçikdir 6. A-nın yerinə biz yaza bilərik. 1 üstə gəl 2, 6-dan kiçikdir bildiyinizə görə. 2 üstə gəl 2, 6-dan kiçikdir. 3 üstə gəl 2, 6-dan kiçikdir. Əgər biz 4 üstə gəl 2, 6-dan kiçik olaraq yazsaq, bu yanlış olacaq. Çünki tərəflərdən 6 və 6 bir-birinə bərabər olmuş ədəddir. Deməli, bizdən bunu istəmir. A-nın qiymətini yerinə 1 qoyduq, əziz dostlar, 2 qoyduq və 3 qoyduq. Bizdən bu ədədlərin cəmini soruşur. Yəni, 1 üstə gəl 2, üstə gəl 3 misalının cəmini soruşur. Bu da 6-ya bərabərdir. 4-cü tapşırıqla davam edirik dərslərimizə. A üstə gəl B bərabərdir C olarsa, A-nı tapın. Gördüyünüz kimi, C-nin qiymətini verib bizə. A üstə gəl B bərabərdir C-dir. C bərabərdir 9 çıxılsın 4-dür. Yəni, C-nin qiyməti 5-ə bərabərdir. B-nin qiyməti isə 2-yə bərabərdir, əziz dostlar. C-nin qiymətinin 5 olduğunu tapdıqda misallarda yerinə qoyuruq. Bax, burada mən qeyd etmişəm sizin üçün. A üstə gəl B bərabərdir C olarsa, C-nin qiyməti 5-dir. B-nin qiyməti 2-dir. Biz A-nın qiymətini tapmalıyıq. Yəni, neçənin üzərinə 3 gəlsək, 5 edər. Bu da məhcud toplananı tapma qaydasına əsasən 5-dən 2-ni çıxaraq əldə edirik cavabımızı. 3 bu deməkdir ki, A-nın yerində dayanan ədəd 3 ədədidir. Bunu da tapmış olduq. 5-ci tapşırıqla davam edirik. 2 ədədin cəmi 9-dur. 1-ci ədəd 2 və 4 ədədlərinin cəmi olarsa 2-ci ədədi tapın. Yenə məhcul toplananın tapılması qaydasına əsasəndir. Toplananlardan birinin cavabı 200-ə üstə gəl 4-dür, yəni 6-dır. Digərini tapmalıyıq, digərini bilmirik, cavab isə 9-dur. Bu zaman məhcul toplananın tapma qaydasına əməl edərək misalı yerinə yetiririk. Yəni 9-dan 6-nı çıxırıq, digər ədədi tapmış oluruq. 6-cı testə keçid alırıq. 9 ədədi 2-nin 2 qatı ilə 3 ədədin cəminin neçə vahid böyükdür? 2-nin 2 qatı bildiyiniz kimi, əziz dostlar, 200-ə üstə gəl 2 və 3 ədədinin cəmi deyir, yəni
Bu edir 7. 9 ədədi deyir. 7 ədədindən neçə vahid böyükdür? Gördüyünüz kimi 2 vahid. Bu zaman aradakı fərqi tapmalıyıq. 7-ci məsələyə keçid alırıq. 1 qəfəsdə 6, 2-ci qəfəsdə isə bundan 3 ədəd dovşan var. 3 qəfəsdə 2 qəfəsdə cəmi neçə dovşan var deyə tapmalıyıq. 6-nın üzərinə 3 gələrək. 6-dan 3-ünü çıxaraq əziz dostlar, tapırıq ki, 2-ci qəfəsdə 3 dənə dovşan var imiş. Daha sonra isə hər iki qəfəsdəki dovşanların cəmini, yəni 6 üstə gəl 3 bərabərdir. 9 ədədini tapmış oluruq. Vedrədə 8 litr su var idi. Vedrədən 3 litr su götürdülər. Sonra vedrəyə 4 litr su əlavə etdilər. Bu zaman 8 litr çıx, 3 litr çıx, 4 üstə gəl 4 litr misalını